Brexitdən sonra Britaniyanın 2020-ci ilə qədərki büdcə profiti hədəfi dəyişəcəkdir. Bu haqqda Britaniyanın maliyyə naziri George Osborne açıqlama verib. Nazirin sözlərinə görə bu vəziyyətdə məsələyə realistik yanaşmaqda fayda var. Brexitdən sonra Birləşmiş Krallıq iqtisadiyyatı şok vəziyyətindədir və 10 illiyin sonuna qədər olan hədəflərə çatmaq mümkünsüz görünür. Bu iqtisadi çətinliyə necə cavab verilməsi iqtisadi böyümə və məşğulluğa təsir edəcək. Belə vəziyyətdə maliyyə etibarlılığının təmin edilməsi qoyulan hədəflərə çatmaqdan daha vacibdir.